Qurban gətirdə babamı. Qaralda. Bacı, qurban ol, salam. Qılman doktorun yanına gəlmişəm, xəstəyəm, qurban ol. Səfi, qılman doktor nələr, hə? Belə de, başı aşağı eləmsən, bugün görsən mi? Elə bildim, kömək üçün də bu yandan sekretarlar olur. Ben o. Eşdisən, qılman doktor. Buyur sənlə açıq söhbət eləyəcək. Ola bilsin, biraz da aranı açdım sənlə. Biz ola bilsin, xırda yüngül bari hörməsizlik elədim də sən. Yaxşı, buyur. Deməli, Kılman doktor, mən evlənməyə hazırlaşıram da. Bu qaynanam da diləşib ki, get analiz ver, gəl görüm sən nə tərdin, ağa sən, neynirsən, başa düşür. Ona görə gəlmişəm, analiz verim. Analiz? Hə, analiz. Görürsən, sonra problem də çıxmaq. Evlənmək üçün analiz lazımdır. Həcə lazımdır. Ay, atondan şey, bu evlənməyin də laf ulə zadım zibilin çıxadıblar. Hə, hə. Analiz verir. Heç nə, get analiz verir. Nəyin yaman öyrək? Yəni, orada tüşəs pulkasından zatən verməz. Gəl görəm, pulk olmalıydı. Ay, səfinlə pulka. Buy. Nəqər nəqərim, neyinim ben? Ay, heç nə, nəqərə sana yazıq. Gedəsən analiz verinə gəl. O deyəcək 50 ver, çıxarsan bu deyəcək 30 ver, o bu deyəcək 15 ver. A, onlar sən nəyə hörmət elə, 20 at hörmət elə. Mən sənə üçün yazım ki, sən sağlamsan, hə? Hə, yox, istəyirsən, mən hörmət zad eləyən adam deyiləm, başa kör. Xasiyyətimi bilirəm də, mən gəlmişəmsə, bu analizi verməliyəm, ha, başqa söhbət. Heç nə, get analiz ver, heç. Hə, götür, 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 sən get. Hə, bunu? Hə, get.